Salam değerli izleyiciler, değerli tamaşaçılar. Güney Azərbaycan Televiziyasının efirində yayımlanan Bizim Mövqe Verilişinin növbəti canlı yayın buraxılışında hər birinizi xoş gördük. Studiyada mənim aparıcınız Rusif Məmmədsoy. Değerli tamaşaçılar, son bir neçə gündür Azərbaycan kütləvi informasiya vasitələrindən mediasında ən çox müzakirə edilən məsələlər məhz bununla bağlıdır ki, Azərbaycan ordusu Qazaxın o 4 kəndi ki var, hansı ki onlar ümumiyyətlə anklav deyil, o ərazilərə daxil olacaqmı? Hansı ki bizim buna suveren haqqımız da var, BMT-nin nizamnaməsini də əsas gətirib biz buna həyata keçirə bilərik. Ancaq ordumuz bu addımı atacaqmı, belə bir qərar veriləcəkmi? Bununla başlayacağıq müzakirəmizə. Qeyd edeyim ki, bugünkü efirimizin qonaqları Demokratik Dəyişim Platformasının sədri çox hörmətli Əli Mustafa, Azadlıq Partiyasının sədri çox hörmətli Əhməd Oruzdur. Bəylər, hər ikinizi xoş gördük, dəvətimizi qəbul edib iştirak etdiyinizə görə minnətdarlığımı bildirirəm. Təşəkkür, biz də. Təşəkkür edirəm. Təşəkkür edirəm. Əli bəy, sizinlə başlayaq əvvəlcə. Bilirsiniz, hörmətli İlxan Şahinoğlunun bir maraqlı müsahibəsi oldu son günlərdə, xüsusilə də bu 4 kəndlə bağlı. Bildirmişdi ki, müsahibəsində Azərbaycan ordusu bu 4 kəndə daxil ola bilər. Və bu da Azərbaycan mediasında kütləvi şəkildə artıq müzakirələrə səbəb oldu. Bir çox televiziyalar bu mövzu ilə bağlı müzakirələrə start verdi. Sizin də fikirlərinizi öyrənmək çox maraqlıdır bizim üçün. Azərbaycan ordusu, yenə qeyd edirəm, Azərbaycanın tam haqqı və hüququ çatır. Azərbaycan ordusu bu addımları yaxın perspektivdə atmaq ehtimalı necə dəyərləndirirsiniz? Rusif bəy, Azərbaycan ordusunun legitim hüququ var. Yəni o addımı ata bilər. Çünki o ərazilər Azərbaycanın suveren əraziləridir. Həmin ərazilər Ermənistan başnazirinin tanıdığı 86.6 min kvadrat kilometrədə daxildir. Üstəlik də üç tərəfli razılaşmada, digər sənədlərdə bu hər iki dövlətin başnazirləri, müavinləri səviyyəsində olan görüşlərdə də bu məsələlər müzakirə olunur. Bu məsələlərin müzakirə olunması elə onu deməyə əsas verir ki, yəni qarşı tərəfdə bu kəndlərin, bu ərazilərin Azərbaycan torpağı olduğunu etiraf edir. Dolayısıyla Azərbaycanın bugün hələ də bəlli bir hissəsi, müəyyən bir əraziləri, konkret bir kəndlərin və o həmin ərazilərin simasında hələ də işğal altındadır. Bu anlamı verir. Düzdür, belə qəbul edilib ümumi qaydalar belə müəyyənləşib ki, bu məsələlər danışıqlarla çözülsün. Çünki ermənilərin də iddia etdiyi anklav var. Amma yəni mən hesab edirəm ki, bütün hallarda Azərbaycan tərəfi bu məsələ, yəni bu ərazilərin azad olunması ilə bağlı heç bir məhdudiyyəti yoxdur. Yəni öz ərazisi də işğal altındadır. İndi danışıqlar da gedir. Bu danışıqlar da hələ ki təəssüf ki müəyyən qədər müsbət hələ ki nəticələrə gətirib çıxartmayıb. Bu baxımdan əlbəttə Azərbaycan bunu edə bilər. Amma reallıqda yəni etməsi doğru olar olmaz, hə, bunu məncə müzakirə etmək lazımdır. Mən əvvəla düşünürəm ki, yəni hələlik bu məsələləri danışıqlar müstəvisində çözmək daha doğru olar. Çünki zaten indi dünya Azərbaycanın üzərinə gəlir. Bir formada bir bəhanələr axtarırlar. Hətta bəzən olmayan bir şeydən Azərbaycana qarşı bir, necə deyirlər, bir qara yaxma üçün bir kompromat düzəldirlər. Ona görə də mən düşünürəm ki, növbəti bir, belə deyək də, bir hərbi toqquşmağa qarşı durma, təbii ki, Ermənistanın əlini gücləndirər və Azərbaycanın əleyhinə olan o beynəlxalq qaralama kampaniyasında Azərbaycanın zərərinə olar. Ona görə də bu mərhələdə təbii ki, doğru olan danışıqların davam etdirilməsidir və o şərtlər ki, irəli sürülüb ki, 4 kənd, anklav olmayan kəndlər heç bir ön, belə deyək də, yarğı olmadan, hansısa bir şərt olmadan qaytarılmalıdır. Qalan 4 kəndin və ermənilərə aid məsələlərin sonra müzakirəsi və yaxud da qarışıqlı müəyyən bir komissiyalarla falanlarla həll edilməsi. Yəni, bax, bu baxımdan mən hesab edirəm ki, ermənilərin də sadəcə olaraq burada manevr imkanları azdır. Yəni, əslində bu mərhələli həll çox doğru həldir. Onlar bir dəfə bu mərhələli həldən imtina etdilər, bir dəfə Qarabağı qaytarmaqdan imtina etdilər və nəticədə aldıqları dərs onlar üçün məncə bir böyük ibrətdir. Amma açıq mən burada bir şey də qeyd etmək istəyirəm. Anlaşılan odur ki, ermənilər xoşluqla aldıqları heç nəyi vermək istəmirlər. O Blinken bir maraqlı söz işlətmişdi ki, Rusiya girdiyi yerdən çıxmır. Bu təbir ermənilər üçün də keçərlidir. Bunlar da sanki bütün o fitnə fəsadı, fırıldağı, nə bilim nəyi, hər bir şeyi belə deyək də, qoşurlar, hər bir şeydən istifadə eləməyə çalışırlar ki,
o qanunsuz əldə elədikləri, təcavüzlə əldə etdikləri nə varsa onu verməsinlər. Yalnız güc görəndə, yalnız necə deyirlər, o yumruq görəndə onu da anlayırlar, onda artıq adam kimi danışırlar, yaxud da o qanunsuz əldə elədiklərini qaytarırlar, uğurladıqlarını qaytarırlar və s. Yəni bu baxımdan əslində qaytarmırlar, biz alırıq. Mən təbii indi o qaytarırlar onu deyək ki, gerçəkdə bəli, indi biz bir çox şeyləri alırıq, bir çox şeyləri də etməyə məcbur olurlar. Yəni, bunlar çünki məsələn birinci danışıqlarda, ikinci danışıqlarda gördük ki, hər halda ilk zərbəni yiyəndən sonra müəyyən məsələləri belə deyək də yerinə yetirdilər. Amma hansı ki aylarla danışıq getdi, elə Qarabağda. Aylarla danışıq getdi ki, o silahlılar oradan çıxarılsın, minalar bastırılmasın, bu elə olsun, elə olsun. Eşitmədilər. O bir gün əməliyyatdan sonra çox belə qısa bir müddətdə bir anlaqlı vəziyyətə gəldilər və nəinki o silahlıları çıxartdılar, hətta özləri də rədd olub getdilər. Yəni deməyim odur ki, bu məsələdə də, bu anklavlar məsələsində də, həmin o kəndlər məsələsində də, məncə hələ belə o danışıqlar, dinç yolla, danışıqlar yolu ilə o ərazilərin azad olunması variantına üstünlük vermək lazımdır. Amma eyni zamanda dünyanı da məlumatlandırmaq lazımdır ki, Azərbaycan əraziləri hələ də işğal altındadır. Vermələr bunu nə qədər tez etsələr, o silahdan, sursatdan istifadəyə ehtiyac bir o qədər az olur. Hürmətli Əhməd bəy, Əli bəy də bir çox məsələlərlə bağlı fikirlərini bildirərkən həm də belə bir təəssürat da yaranır. Da baxın, Azərbaycan ilə Ermənistan arasında danışıqlar predmeti olaraq, misal üçün, hansı məsələ gündəmdə idi? Almatı bəyannaməsi. Bütün bu sənədlərdə, hər birində həmin o kəndlər Azərbaycan torpaqlarıdır və Ermənistan da əgər bu torpaqların Azərbaycanın ayrılmaz tərkib hissəsi olduğunu, yəni Azərbaycanın ərazi bütövünü tanıyıb bəyan edirsə, deməli burada hər hansı bir şək şübhə yeri yoxdur. Belə olduğu təqdirdə ermənilərin bu canfəşanlığını, bu ümumiyyətlə manevrlarını biz necə dəyərləndirməliyik və buna hərbi müstəvidə cavab versək, yəni beynəlxalq hüquq da bizə imkan verirəsində, hərbi müstəvidə cavab versək, hansı çətinliklərlə üzləşərik? Hörmətli Rusif bəy, mən Əli bəyin söylədiklərinə razıyam. Bir məsələ qeyd eləmək istəyirəm ki, faktiki olaraq o Qazan kəndlərinin dördündə heç bir erməni qüvvəsi yoxdur. Mən özüm yaxınlarda payız aylarında həmin ərazilərdə olmuşam. Məsəl üçün, aşağı əksipara və bağanız kəndlərində heç bir sadəcə ortada qalıbdır, hər iki tərəfdən də görkəm məsafədədir, ateş məsafəsindədir. Ona görə həmin əraziləri tutaq yaza bilən ordusu orada özünə mövqeylər müəyyənləşdirir. Oraya gedərsəz, mən iştada deyirəm bunun üçün heç nəyə gözləməyə ehtiyac yoxdur. Həmin ərazilərdən başqakı digər kəndlərində, yəni o dörd kənddən söhbət edirsə, faktora daxil olmaq üçün biz heç bir erməni ordusunu, erməni postunu görmürük. Sadəcə olaraq özümüz bu ərazilərə ordumuzu yerləşdirməliyik. Qaldı ermənilərin iddia etdiyi o baş kənd qoyularında bizdə anklavları, bu doğru deyil. Amma bilir ki, baş kənd Sovet dönəmində ermənilərin köçməsi üçün Azərbaycandan verilmiş, müvəqqəti verilmiş bir torpaq. Mən hesab edirəm, məsələ ilə bağlı yaxşı olar ki, addım vaxtında, yəni ilk vaxtlar, bax ki, həmin ərazilər azad olunduqdan dərhal sonra, yəni 2020-ci il 9 noyabr sazişinin səhərsi günü, azərbaycan ordusu həmin mövqeylərə yeriməli idi. Ondan sonraki dönümdə, tutaq ki, bu bir günlük müharibədən sonra da azərbaycan ordusundan hesab edirəm, o yeriməli idi. Yəni, bu müzakirə, müqayisə predmeti deyil. Orada ermənilərin etiraz eləcək etsən yoxdur. Azərbaycan özünün ərazilərinə ordu yeridir. Və indiki elə vəziyyət deyil ki, mən hesab eləmirəm ki, ermənilər bizim oraya öz hərbi hissələrində yerləşdirməyə qarşı hansısa bir təxribat eləsinə və s. eləsinə. Onların özü bilirsiniz, indiki dönəmdə belə məsələlərdən çəkinirlər. Qaldı o beynəlxalq güclərin Azərbaycanın güclərinə gəlməsi və digər məsələ. Bunlar faktorlarla bağlı deyil, başqa faktorlarla bağlıdır. Azərbaycan tərəfi Ermənistanla sülh danışıqlarına razıdır, müzakirələr gedir. Azərbaycan tərəfindən bir sıra xoşməramlı addımlar da atılıbdır. Hətta məsələn, onların 32 hərbiçisi birdən azad olunub və s. gəlmişdir. Mən bunun üçün xüsus olaraq bir müddət gözləməyi, danışıqlar aparmağı, danışıqlar aparılması məsələ Zəngəzur koridorundan bağlı olmaq ki, ermənilər özlərinə götürdüyü öhdəliyi
o 2020-ci 9 noyabr sazişinin bağlı yerinə yetirilməsi istiqamətində addımlar atsınlar və s. Bilirsiniz, digər ermənilər özlərinə götürdü, döyüklərlər də siz demişsiniz, yerinə yetirmədi. Yəni, həmin 9 noyabr sazişindən sonra da Azərbaycan ərazilərinə minalar düzməyə davam elədilər. Həmin ərazilərdə özlərinə öhdəlik götürsələrdə erməni qoşunlarını çıxarırlar, çıxarmadılar. Yəni, gözləmək ilə, danışıqlarla, ermənilər fikir verirsiniz, danışıqlarda aritmik bir mövqədən çıxışırlar. Onlar, məsələn, bugün çıxışırlar ki, ayın axırına kimi sülh sazişi imzalana bilər. Üç gündən sonra bildirirlər ki, bu məsələlərlə bağlı bizim təkliflərimiz ortadadır və elə tək Azərbaycan tərəfindən qəbul edilməz prinsiplərdən çıxış edərək mövqe ortaya qoyur. Orada indi son təklifi nədir? Qarşılıqlı hücum etməmə haqqında paktın imzalanması. Əslində, niyə hücum edilməlidir ki, bu məsələlərlə bağlı ki, kusur olaraq özlərin öhdəlik ötürsən ki, hücum edilməlidir. Yəni, ermənilər hər bir vasitə ilə vaxt tutmalı. Özləri üçün uğurlu bir zamana qədər prosesi uzatmağa, beynəlxalq güclərin, öz tərəfdarlarının, havadarlarının vasitəsindən tədricən haqsız ola-ola, haqlı müstəviyə keçməyə cəhd edilir. Bax, bu məsələlər mütləq nəzərə alınmalıdır. Hesab edəm ki, Azərbaycan tərəfi beynəlxalq ictimaiyyətdə məlumatlandırmaqla, sadəcə olaraq öz addımlarını, gündəlik addımlarını atmalıdır bu məsələlər istiqamətində. Və hər dəfə də danışıqlara, sülh sazişinə, demokrasiya, delimitasiya proseslərinə tam hazır olduqlarını ortaya qoyan mövqelər nümayiş etdirirlər. Deməli, çox vacib məqamlara gəldik. Mən istəyərdim bu müzakirəni daha da dərinləşdirək. Xüsusilə də Ermənistan tərəfini vaxt uzatmaqda günahlandırdıq və buna tamamilə haqlıyıq. Son olaylar ondan ibarətdir ki, Azərbaycan hansı şərti irəli sürür? Azərbaycan deyir ki, sən konstitusiyanı dəyişdirməlisən. Əgər sən Türkiyə ilə Azərbaycanla münasibətlərin normallaşmasını istəyirsənsə, mütləq şəkildə bu dəyişikliklərə getməlisən. Konstitusiyasında nə yer alıb? Azərbaycana, Türkiyəyə, hətta Gürcüstana ərazi iddiası və xüsusilə bunların gerblərində, himnlərində, yəni hər bir detalda nifrət, qonşulara nifrət, Türkiyə nifrət öz əksini tapmış olur. Yəni, təsəvvür edin ki, bu erməni toplumu Azərbaycana nə hansı cürətlə şərt irəli sürür, ayrı bir müzakirə mövzusudur. Deyir ki, biz dəyişirik. Ancaq siz də öz üzərinizə götürürsünüz ki, yəni bu cür müzakirələr gedir Ermənistan mediasında. Siz də öz üzərinizə götürürsünüz ki, həmin o erməniləri geri qaytarsınız və onların təhlükəsizliyinə garantiya verirsiniz. Və eyni zamanda daha bir maraqlı açıqlamalar var. Deyirlər ki, Azərbaycan da öz konstitusiyasını dəyişməlidir, əgər biz dəyişiriksə. Biz sadaladıq Ermənistan konstitusiyasında yer alan müddəaları. Azərbaycan konstitusiyasında sülhə əngəl törədə biləcək, sülhə mane ola biləcək və yaxud da qonşularla münasibətlərə ciddi mənfi təsir göstərə biləcək müddəalar nələrdir? Bəlkə mən qaçırıram nə isə. Rüsub bəy, Azərbaycan konstitusiyasında elə bir müddəa yoxdur. Bu sadəcə olaraq ritorikadır. Mən səhv etmirəmsə, Alen Simonyanın çıxışında o var idi ki, Azərbaycan da bunları etməlidir. Bunlar yəni sanki bir ümumi müstəvi yaradırlar. Biz bunu ediriksə, siz də onu edin. Belə bir bərabər hüquqlu sanki. Əlbəttə, bir təbii bunlar paritet əsaslar yaradırlar və s. Əlbəttə, bu cəfəng bir iddiadır və əsası yoxdur. Doğrudan da Azərbaycanın konstitusiyasında, istiqlaliyyət bəyannaməsində hər hansı bir dövlətə, hər hansı bir xalqa qarşı heç bir iddia yoxdur, bir təcavüz və yaxud da işğal arzusu yoxdur və s. Azərbaycan bu baxımdan necə deyirlər, deyir o, problemsizdir. Burada başqa bir şey var. Biz haqlı olaraq dedik ki, Ermənistan konstitusiyası dəyişməlidir. Ona görə ki, Ermənistan konstitusiyası istiqlaliyyət bəyannaməsinə istinad edir. Bunların Ermənistanın deməli 90-cı il 23 avqustda belə bir sənəd qəbul edib, 12 bəndli bir sənəd. Və burada Türkiyənin 6 əyalətinə iddia var, oranı Qərbi Ermənistan hesab edirlər. Ərzurum, Van və s. Bilis bir 6 əyalətdir. Eyni zamanda Azərbaycanın Qarabağına burada deyək ki, iddia var. O da hələ biraz da o tərəfə geçsək, 1 dekabr 1989-cu ildə bunlar Qarabağın Ermənistan birləşdirilməsi ilə bağlı bir qərar veriblər. O qərara da istinad olunur. Və deməli, o qərarlara əsaslanaraq istiqlaliyyət bəyannaməsini hazırlayırlar. Həmin istiqlaliyyət bəyannaməsinə də istinad edərək konstitusiya
Ki, onu yani Kanusya getirirler, yani Kanusya'nın preambulasında var. Ona göre de Paşinyan anlayır ve son vaxtlar hatırlayırız ki, Paşinyan bir kadar önce, yanvar ayının 19'unda böyle bir açıklamayla çıxış elədi ki, Ermənistan Kanusyasının değişmesinə değil, ümumiyyətlə yeni Kanusyanın kabuluna ihtiyacı var. Və sonra da yavaş yavaş bu komanda başta hərəsi bir məsələni açdı. Biri Gerb'deki, biri Himdeki nöqsanları, naqislikleri açdı. Mən belə başa düşürəm ki, ermənilər artık anlamağa başlayıblar ki, bu işğalçı iddialarla Azərbaycana, Türkiyəyə, Gürcistana yönelən bu cürə cəfəng arzularla, istəklərlə bu bölgədə sülh ola bilməz. Və son günlər, səhv etmirəmsə, dünən sırağa gün Paşinyan növbəti bir açıqlama elədi ki, biz mütləq Kanusiyanı dəyişməliyik. Bu Kanusiya ilə regionda daim sülh olacaq. Mən belə başa düşdüm ki, bu açıqlamanın bir hədəfi də ola bilsin daxili auditoriyadır. Anlaşan odur ki, Ermənistan içində bugün bu məsələlərlə bağlı, bu Kanusiya islahatları ilə bağlı çox ciddi bir müqavimət var. Əslində, həm də bu bir PR-dır. 5-ci kolona, Qarabağ klanına, Rusiya bağlı qüvvələrə bir fürsət düşüb ki, bundan istifadə edib Paşinyan üzərinə gedirlər. Yəni, burada bir açıq qara PR-dan istifadə olunur. Onlar bunu daha çox Paşinyanın zəifliyi ilə, Paşinyanın qabiliyyətsizliyi ilə əsaslandırırlar. Azərbaycan prezidentinin, Azərbaycan dövlətinin, Türkiyənin təkidi ilə Paşinyan bu dəyişiklikləri edir, Kanusiyanı dəyişir deyirlər. Yəni bir növ onu sanki ittiham edirlər. Bax, o da bu ittihamlarda məncə belə deyək də, qurtulmaq üçün düzdür, müəyyən tərəddüdlər etdi. Amma indi anlaşılan odur ki, o artıq izah etməyə başlayıb. Əslində o da alınır ki, burada geri çəkilmək yeri yoxdur. Deyir ki, biz bu sənədləri dəyişməliyik. Çünki doğrudan da bu sənədlərdə ərazi iddiası var. Yəni Azərbaycana sənin Kanusiyanda ərazi iddiası varsa, sənin istiqlal bəyannaməsində sən mənim torpaqlarımı öz torpağını hesab edirsənsə, mən sənin imzaladığın o sazişə necə güvənəcəm? Yəni bu ziddiyyətdir. Bunun qalıcı olmasına necə inanacağım? Bəli, mütləq. Əgər biz burada bir sülh sazişi imzalayırsa ki, bir-birimizin ərazi bütövlüyünü tanıyırıq, heç bir ərazi iddiamız olmayacaq və s. O halda sən əslində normalda o qanunvericilik belə deyək də, bazanı düzəltməlisən. Hüquq müstəvisində də, Kanusiyanda da olan o qüsurları aradan qaldırmalısın ki, bu davamlı olsun. Amma mən açıq bilirsiniz nə gəlir, maraqlı nə gəlir. Bu sanki Ermənistana həm də bir fürsətdir. Sanki bu prosesi uzatmaq üçün, bu razılaşmanı, sülh razılaşmasını uzatmaq üçün belə bir şey, bir əlverişli bir bəhanə tapdılar. Elə əslində belə deyək, pası biz vermişik, biz əslində haqlı deyirik ki, get Kanusiyanı dəyiş. Buna da bu Kanusiyanı dəyişmək sülh müqaviləsini uzatmaq üçün bir fürsətdir ki, düz deyirsən, amma bunun üçün mənə zaman lazımdır. İndi Kanusiyan bir gün içində dəyişmir ki, yəni müəyyən hazırlıq olmalıdır, məsələ referenduma çıxmalıdır. Hətta referendumda iştirak edənlərin yarısından çox səs verməlidir ki, o dəyişiklər olacaq. Hələ Ermənistan cəmiyyəti özü də ona hazır deyil. Ermənistan cəmiyyəti hələ də erməni faşizminin xəstəliklə hələ yaşamaqda davam edir. Onlar hələ də böyük Ermənistan iddiasındadırlar. Hələ də onlar dənizdən dənizə. Bunlar indiki Ermənistan hakimiyyətinə ən böyük ittihamlar onunla bağlı deyil ki, sən niyə Azərbaycanla, Türkiyə ilə anlaşırsan. Ən böyük ittiham onların bağlıdır ki, sən niyə müharibəni uduzdun? Sən niyə Qarabağdan çıxdın? Niyə Qarabağla bağlı iddialarında israr etmirsən? Yəni bu işğalçılıq bir belə də cəmiyyətin yapısındadır, canındadır. Yəni bir ictimai sifariş var. Ermənistan hökumətinin bu o hökumətdən gələn o yəni həmin o işğalçılıq nələrinin reyinə baxmaq lazımdır o deyək ki nəsnəsinə. O nəsnə cəmiyyətdəki həmin xəstəliklə bağlıdır. Bu baxımdan da biz əslində görürük ki, Ermənistan hakimiyyəti sanki bunu anlamış kimi görsənir. Amma dediyim kimi, bunun o anlamış kimi görsənən şey əslində o sülhlə bağlı proseslərə də bir növ ertələmək üçün əsas verir. Hörmətli Əhməd bəy, bir sıra xəbərlər də, iddialar da dolaşmaqdadır. Xüsusilə onların mahiyyəti ondan ibarətdir ki, bəzi, yenə qeyd edirəm, bunun nə qədər möhtəbər olması ayrı bir müzakirə mövzusudur. Hər halda bu cür çağırışlar eşidirik ki, Qarabağdakı sülhməramlı kontingent yaxın perspektivdə Qarabağdan çıxarılacaq və onlar Zəngəzur dəhlizində yerləşdiriləcək. Bununla bağlı Ermənistan mediasında da bəzi məlumatlar rast gəldi. Xüsusilə onlar da iddia edirlər ki, Rusiyadan Ermənistana ciddi nəinki təzyiq, təhdidlər var ki, əgər bununla razılaşmasa, bunun nəticələri Ermənistan üçün çox ağır olacaq. Və İranla Rusiyanın bu məsələdə bir konsensus əldə etməsini də iddia edirlər. Bu məsələnin reallıq payını necə görürsünüz? Hörmətli Rusiya Bey, ilk öncə qeyd edeyim ki, yəni, bayaq əlbə ediniz sualdır. Ermənilərin Qarabağ qayıtmasından bağlı Azərbaycan hakimiyyəti tamamilə
doğru mövqelərdən çıxış edir. Azərbaycan vətəndaşlığını qəbul edən, Azərbaycan konstitusiyası çərçivəsində yaşamaq istəyən, Azərbaycanlılara qarşı cinayətlərdə iştirak edəməmiş şəxslərin Azərbaycana qayıtmasına heç bir problem yoxdur. Və hesab edirəm ki, bu doğru kurs indən sonraki dönəmdə də davam etdiriləcəkdir və bu ən doğrusu bu olar. Sizin verdiyiniz sualla bağlı ki, Rusiya ordusunun Qarabağdakı indiki vəziyyəti və bu sonradan Zəngəzur dəhlizinə yerləşdirilməsi məsələsinə gəldik desəm, bilirsiniz ki, dünya birliyi, xüsusilə olaraq dünyanın demokratik kəsimi, Amerika, Avropa və s. məsələlər, Rusiyanın Qafqazdan çıxarılması üçün Ermənistandan onun çıxarılmasına erməni dövlətini təhrik edir. Və bunun üçün də həm Azərbaycana qarşı baskılar var ki, yəni, həm Amerika müstəvisində, həm Avropa müstəvisində Ermənistandan danışıqlara Azərbaycan tərəfi maraqlı olmalıdır, bir. İkinci tərəfi Azərbaycan tərəfi Rusiya ilə paralel çıxış etməməlidir. Son dövr çıxışlarında görürsünüz ki, Rusiya rəhbəri bir mənalı şəkildə Azərbaycan rəhbərliyi Rusiya çərçivəsində proseslərin aparılmasına tam razı olduğunu bildirir. Ermənilərin isə bunun əleyhinə olduğunu söylüyorlar. Belə bir vaxtda Rusiyanın Ermənistandakı perspektivi, hələ baxmayaraq 2040-cı ilə qədər onların müqabiləsi var, orada Ermənistanda Rusiya ordusunun yerləşməsinə bağlı. O dövrə qədər və ondan sonraki dövrdə Ermənistan bu məsələlərlə bağlı açığı Rusiyanın qarşısında məsələ qaldırırlar. Həm müqabilələr qüvvədən sala bilər və s. məsələləri ortaya çıxarırlar. Və belə bir vəziyyətdə Rusiya üçün Zəngəzur dahilindən bağlı Ermənistan, Azərbaycan və Moskva arasında bağlanmış, o imzalanmış bəyanat bir dəstavuzdur. Yəni, ona görə hətta Azərbaycan tərəfi Zəngəzur dəhlizindən bağlı belə kəskin mövqələrdən çıxış etməsə belə, Rusiya bu məsələlərdən sona qədər istifadə edəcək. Və hesab edirəm ki, indiki dönəmdə bu prinsipsə Rusiyanın həmin nə cür deyim, əraziyə nəzarət eləməsindən gəzi qarşına nəzarət eləməsindən Azərbaycan üçün qəbul olunur. Ən azı onda faktiki olaraq Azərbaycanın öz Naxçıvanla əlaqələrini bir mənalı şəkildə Ermənistanın nəzarətinə keçməsində imtina etmişlər və müvəqqəti olaraq bu Rusiyanın nəzarətində ola bilər. Azərbaycan hakimiyyəti danışıqlarda bir mənalı şəkildə Azərbaycan seriyə daxil olarkən hansı sərhədlərə, ərazilərə daxil olubdur. Həmin dövrdə Naxçıvanla Azərbaycan arasında anklav münasibətləri qətiyyən olunmuşdur. Böyük bir ərazi Azərbaycanın tərkibində olubdur. Azərbaycan seri dönəmində həmin ərazilərə daxil olmaqla 20 min kvadrat kilometr ərazi Azərbaycandan alınaraq Ermənistana verir. Bax, bu məsələlərin hamısı tədricən danışıqların müstəvisinə gətirilməlidir və Rusiyanın Zəngəzur dəhlizindən nəzarət eləməsindən bağlı Rusiya, Ermənistan arasındakı münaqişə, münasibətlər məncə davam edəsə Azərbaycanın əleyhinə deyil. Bəzilər deyir ki, Ruslar Qafqazda nə qədər tez çıxsa bir o qədər xeyirdir. Ancaq son dövr Avropanın, Amerikanın bu məsələlərdəki münasibəti erməni pərəstliyi Rusiyanın mövqeyindən heç nə ilə fərqlənmədiyini dəfələrlə görmüşük. Bəlkə daha çox erməniçilik elədiyini görürük. Azərbaycan baxdı gətirib ki, Türkiyə kimi bir ölkə var, Azərbaycana qarşı hansı bir güc, sanksiyaları məsələsi hələ reallaşması görünmür. Respektivdə, efirlə hələ yaxın vaxtlarda görünmür. Bu baxımdan mən hesab edirəm ki, Rusiya bir mənalı şəkildə desək ki, Zəngəzur dəhlizi məsələsinə görə uzun müddət prosesdən qərarlanmağa çalışacaq və görürsünüz ki, hətta tərk elədiyi Ukraynada NATO qüvvələrinin gəlib yerləşməsində nə tür agresiv bir mövqədən çıxış elədi. Dünyanın tanıdığı bir dövlətə qarşı orada rejimi dəyişdirmək və faşizm ortadan götürmək adı altında hücum elədi. İki ilə yaxında bu proses davam edir. Milyonlarla dinc insan şəhərlər, kəndlər hamısı xarab olub. Yəni, Ermənistandan, son olaraq Qafqazdan Rusiyanın belə asanlıqla yəni, biz səni istəmirik deyə çıxıb gedəcəyinə inanmaq sadəlikli olardı. Və bu məsələdə mən hesab edirəm ki, Avropada bunu başa düşür. Azərbaycanın təzikləri olur ki, Rusiyanın mövqələrini zəifləmək üçündür. İkincisi, Avropa görürsünüz ki, Azərbaycan və Türkiyənin əlini zəiflətmək üçün
Meyil adımlar attılar. Adımlardan biri oldu ki, dünene kadar Gürcistan, Belediski, Ermenistan'dan stratejik taraflaştığı vesaire meseleler yok idi. Öz ərazisindən Ermənistana ordu taşınması, silah taşınması vesaire meselelerle bağlı da icazə vermirdi, prosesi katılmırdı. Ancak Avropanın təhlükü, tənqidi ve təzliqi altında artık Avropa Gürcistan üzerinden Ermənistana pəncərə açıb. Bu mesele de Ermənilerin dünənə qədər Azərbaycan ve Türkiye'nin bir mənalı barışmak zorunda olması perspektivini mənə qədər ortadan götürür. Avropa, Amerika, İran ve Ermənistan arasındaki münasibetlerin dərinləşməsini istəmir. Heç bir məsələ Amerika buna razı değil, Avropa da buna razı değil. Buna göre Ermənistanın Avropa ile dünya ile əlaqələri bir mənalı şekilde Gürcistan üzerinden aparılması projeleri var bugün ortada. Bu proje getkide güclənəcək. Bu məntiqle de hatta Gürcistan ile Rusya münasibetlerini nəzərə alsa, Rusya'nın Azerbaycan'da heç bir hüquqi əsası 2025'inden sonra kalmayacağını nəzər alsa, Türkiye'nin de bir mənalı şekilde Rusya-Azerbaycan 2025'inde tərk edeceğinden bağlı fikirler nəzər alsa, ben hesab edirəm ki, Zengezur dəhlizindən bağlı Rusya mümkün olan bütün vasitelerden istifadə eləməyə cəhd göstərir. Deməli, hər ikinizə sonuncu sualım olacaq. İstəyərdim bunu bir 5-6-7 dəqiqə çərçivəsində cavablandırasınız. Xüsusilə Əli bəy, sizinlə digər efirdə elə bu məsələlərdən danışarkən çox maraqlı bir ifadə işlətmişdiniz. İstəyərdim detallara varaq, bunun detallarını Güney Azərbaycan televiziyasının tamaşaçısı da bölüşəsiniz. Gəldiyiniz qənaətə görə, xüsusilə də bu Zəngəzur dəhlizi ilə bağlı törədilən əngəllər, həm İran, həm Ermənistan tərəfindən törədilən əngəllərdən sonra belə bir qənaətə gəldiniz ki, əslində perspektivdə Ermənistan və İranın hədəflərindən biri Naxçıvanı işğal etməkdir, Naxçıvana hücum etməkdir. Bunun detallarını istəyərdim bizimlə bölüşəsiniz. Biz Zengezur dəhlizinin niyə bir qorb düyününə çevrilməsi ilə bağlı zaman zaman başsındırırıq. Və burada mülahizələr çoxdur. Əvvəla hesab olunur ki, bu yol Çinin Avropaya bir quşaq bir yol layihəsi çərçivəsində bir yola çevrilir və bunu Qərb Amerika falan istəmir. Bu yanaşma var. Növbəti yanaşmalardan biri ondan ibarətdir ki, bu Zengezur dəhlizindən keçirəcək yol Türk dövlətlərini birləşdirir. Ona görə də bunu İran, yaxud Ermənistan və yaxud da başqa güclər istəmir. Hətta birinci layihə ilə bağlı belə bir ideya da var ki, ABŞ bu layihənin işləməsini istəyir. Zengezur dəhlizinin açılmasını, bu orta yolun işləməsini istəyir. Amma onun Çindən gəlib Avropaya getməsini deyil, Türkistandan, Qazaxıstandan, Özbəkistandan gəlib Bakı üzərindən, Azərbaycan üzərindən keçib Avropa getməsini istəyir. Və nəzarətin də Rusiyada olmamasını istəyir. Bu məsələlərin bəli bir tərəfidir. Bundan başqa İran burada nədən narazıdır? İran endişəsi nədir? İran düşünür ki, bu yol işləyəcəksə, Türk dövlətləri yaxınlaşacaq və bu Türk dövlətlərinin yaxınlaşması İranın da marağına, istəyinə uyğun deyil. Digər tərəfdən İran ərazisindən keçən yollar əhəmiyyətini itirəcək. Bu, çünki bu marşrut daha kommunikabelidir, daha sərfəlidir iqtisadi baxımdan, digər təhlükəsizlik baxımdan vs. Ona görə bu yol artıq işləyəndə deməli İran böyük gəlirlərdən məhrum olacaq və başqa bir ehtimal da var ki, bu yolun işləməsi həm də Azərbaycanın əhəmiyyətini artırır, həm Azərbaycanın təsirini, maliyyə imkanlarını artırır və nəticədə Azərbaycan güney üçün daha bir maraqlı, daha cazibədar bir coğrafiya məkana çevrilir, yaxşı vitrinə çevrilir və bu da gələcəkdə İranda deyək ki, müəyyən problemlər yarada bilər. Yəni, açıq daha çox güneylilər bundan ruhlanacaq, Azərbaycanın güclənməsi, Azərbaycanın daha yaxşı sosial rifah falan halının olması İrandakı bu molla rejiminə olan münasibəti də çoğlayacaq və s. Bax, bu da var. Bundan başqa açığı Ermənistan da burada sanki ayağını sürüyür və bu ayaq sürmənin bir səbəbi göstərilir ki, Ermənistan da burada Türk dövlətlərinin birləşməsini, güclənməsini istəmir. Bu inteqrasiyanı o da özünə qarşı bir təhdid kimi görür. Amma eyni zamanda Ermənistan həm də bunu ona görə istəmir ki, bu yola Rusiya nəzarət edəcəksə, o halda Ermənistanın həm özü sanki bundan o qədər də faydalana bilməyəcək, digər tərəfdən də Qərbdəki bunun müttəfiqləri, yaxud da bunun belə deyək də, bunu dəstəkləyənlər narazı qalacaq. Və hətta onların bilavasitə Paşinyanın qarşısında belə bir şərt qoyduğu da deyir ki, nəyin bahasına olur olsun, Rusiya o dəhlizə nəzarət etməməlidir.
Yəni qərb, yəni indi Ermənistan hakimiyyətinə bu cür məsələləri qoyub. Bu Naxçıvan məsələsi az müzakirə olunur. Amma mən məsələ bir xeyli araşdıranda bir qənaətə gəldim ki, əslində Naxçıvan da bunların hədəfindədir. Və biz Zəngəzur dəhlizi ilə bağlı ilk açıqlamanı İrandan gəldiyini gördük. Yəni birinci o sanki belə deyək də davanı İran saldı. Müxtəlif bəhanələr gətirdi, orada konsulluq açdı, sonra dedi ki, sərhədlərin dəyişilməsi yol verilməzdi. Hətta bir qədər öncə belə bir fikir işlənmişdi ki, min illər boyu bizim bunun əlaqələrimiz olubdu. Sonra da çox qeyri-ciddi təbii ki bu. Əlbəttə, çox qeyri-ciddi. Yanaşma, min illər boyu Ermənistan olmuyor, bu bölgə olmuyor. Ümumiyyətlə, bu coğrafiya tamam başqa cür olubdu. İçin indiki Ermənistan dövlətinin özü, yəni bir 100 illik projedir də. Bu, bəlli məsələdir. Yəni, bütün bunlar hamısı cəfəng bir şeylərdir. Sadəcə olaraq, bu dəhlizin açılması əslində Naxçıvanın statusunu bərkidir. Naxçıvandakı, indi biz onu... Əslində biz bu barədə zaman-zaman məlumatlarımız oldu ki, Naxçıvanda İranın təsir imkanları çox böyükdür. Yəni, xüsusilə bu Naxçıvandakı hakimiyyət dəyişikliyindən sonra sanki bu əndişə biraz azaldı. Amma, yəni, bax, mən açıq belə araşdırmalar zamanı belə qənaətlərə gəldim ki, Naxçıvanla bağlı həm İranın, həm də Ermənistanın bir gizli planları var. Yəni, bunlar düşünürlər ki, bu yol açılacaqsa, artıq Naxçıvana bunların ələ keçirtməsi, Naxçıvanla bağlı nə baxsa təcavüzkar bir planları reallaşmayacaq. Amma həm Ermənistan fikirləşir ki, fürsət olarsa Naxçıvanı işğalləsin, həm də İran hətta zaman-zaman deyiblər ki, belə bir düşüncələri olub ki, Naxçıvanı özünə birləşdirsin. İndi hərbi yolundan, dinç yolundan falan. İndi biz bilirik ki, orada Naxçıvanda da İran işləyir. Yəni, necə Azərbaycanda işlədiyi kimi, başqa İslam coğrafiyasında işlədiyi kimi, orada da işləyir. O gizli şəbəkəsinin adını formalaşdırıb. Amma hər halda biz bir neçə dəfə hətta bu bölgədə, yaxud da bu bölgəyə yaxın yerlərdə İran ordusunun təlimlər keçdiyini də gördük. Yəni, bax, buradan da belə bir narazıçılıq var idi ki, sanki Naxçıvan bir növ formada İranın hədəfindədir. Amma anlaşılan odur ki, Naxçıvan həm də açıq bir strateji əhəmiyyəti var. Naxçıvan bir növ Azərbaycan və Türkiyəni birləşdirən qapıdır. Qapıdır. Yeganə Azərbaycan ərazisidir ki, o Türkiyə ilə bir 11 kilometrlik ümumi sərhəddi var. Dolayısıyla yəni Naxçıvan üzərində biz əslində Türkiyənin həm də ümumi sərhəddimiz var. Elə bu məqamda mərhum Atatürk'ü də yad eləyə, Allah rəhmət eləsin. Təbii, Allah rəhmət eləsin. Böyük Atatürk doğrudan da o Naxçıvan Türkiyə sərhəddinin olması üçün, yəni bizim quru sərhəddimizin olması üçün olduqca böyük fədakarlıq idi. Hətta həmin ərazini öz vəsaiti hesabına alması ilə də bağlı bilgilər var. Bununla bağlı İran hakimiyyəti ilə hansı danışıqlar aparıbdı, nələr, hansı fədakarlıqlar edibdi və nəticədə həmin ərazini deməli, alınmasına və Azərbaycan Naxçıvanın birgə sərhəddinin olmasına təbii ki, nail olubdu. Açıqı biz Qarabağ savaşı dönəmində, xüsusilə vaxtı ilə Naxçıvan ermənilərin hədəfində olanda bu yolun nə qədər əhəmiyyətli olduğunu o vaxt gördük. Çox təşəkkür edirəm, hörmətli Əli bəy, dəyərli fikirləriniz üçün. Hörmətli Əhməd bəy, mən bu mövzu ilə bağlı sizin də fikirlərinizi istəyərdim, eşitdim. Lütfən təxminən 6 dəqiqə civarında bunu cavablandırmağa çalışaq. Minnətdarım, Rusi bəy. Bizim məsələnin strateji önəmi ondan ibarət ki, Zəngəzur dəhlizi. Bilirsiniz ki, dünyada bugün əsasən Çinin kuratorluğu altında bir dəhliz məsələsi gündəmə gəldi və burada bilirsiniz, milyardlarla, 100 milyardlarla, trilyonlarla pul yatırılması nəzərdə tutulur. Yəni, yol üzərində əlavə şəhərcilərin, yük stansiyalarının, əlavə yolların, bura bu arteriyaya qoşulan digər yolların tikintisi də hamısı perspektivdə nəzərə tutulubdur. Və indi ayrı-ayrı böyük super dövlətlər bu məsələdən öz maraqları üçün istifadə etməyə çalışırlar. Məsəl üçün, yadınızda son proseslərdə Amerika Hindistandan çıxaraq dəniz yolundan, Ərəb ölkələrindən keçərək İzrailə, İzraildən də Avropaya gedən bir yoldan bəhs elədi. Ona görə gördünüz ki, artıq o yolda əhəmiyyətli ona görə dedi ki, gördük ki, heç o həmin dəniz limanları da etibarlı deyil. Bir, ikincisi, İzrailin özünü də başı proseslərdir və doğrudur, İzrail güya həmin limanı nəzarətə götürmək üçün bu proseslərə aparılır. Görkən odur ki, Ərəb ölkələrinin, İslam ölkələrinin yanaşması ondan ibarətdir ki, bu yol əhəmiyyətini itirir. Qalır əsasən iki yol. Bax ki, İran və deməli, İran və Ermənistan Gürcüstan üzərindən Avropaya çıxır. İkinci yolda Azərbaycan və Naxçıvan Türkiyə üzərindən Avropaya çıxır.
İran üzerinden geçen yolda bilirsiniz ki Avrupa'nın bütün demokratik ülkeleri, təsisatları, Amerika kısa olarak bu projenin əleyhinədirlər. Yani onun da əleyhləri həddən artıq çoxdur. Ve Rusiyanın da bu prosesdə həm Ermənistan üzerinden, həm Gürcistan üzerinden, istənilən vaxt, həm Qaradəniz üzerinden bu yola nəzarət eləmək imkanları nəzər aldıqda bu yolun da perspektivi orta yol. Yani Azərbaycandan keçən yol qədər əhəmiyyət kəsb eləmir. Burada əsas məsələlərdən biri, bəli, Rusiyanın məsələn gəlir dəhlizini nəzarətdə saxlamağa cəhd edəsən məsələlərdən biri də həmin yol üzərində də Rusiya öz müəyyən ərazilərdən azı buna nəzarət eləmək imkanlarını qoruyub saxlamağa çalışır. Məsələn, Mayatında. Bu yolun İran çalışır müxtəlif metod və vasitələrlə bu yol açılmaqdır. Həm burada Türk dövlətlərinin Turan ideyasının pərvəriş tapması və Türkiyənin dəfələrlə güclənməsi məsələsi var ortada. Eyni vaxtda İranın bu projedən bir məna istədiyi qədər yararlanmaması məsələsi. İran onda qatala bilmir. Məsələn, məcbur ki, Azərbaycan arasında ya Türkiyə arasından bu yola qatılsın. Məsələlərlə bağlı başqa perspektiv qalmır. Burada ən önəmli məsələlərdən biri ondan ibarət ki, İranın maraqlarına zidd ondan ibarət ki, bu yol keçən ərazi dərhal Çin tərəfindən, Avropa ölkələri tərəfindən bir sülh, bir əmin-amanlıq, bir təhlükəsizlik yolu olacaq. Təbii ki, burada çatışmalar olarsa, münaqişələr olarsa, ayrı-ayrı dövlətlər bu və digər şəkildə terrorçuluqla, digər məsələlə məşğul olarsa, bunların bu yoldan istifadə edilməsi, bu yolun ətrafında olması bu böyük iqtisadi maraqlar olan dövlətlərin heç birinə uyğun deyil. İranı ən çox narahat edən məsələlərdən biri də ondan biri ki, İran regionda öz təsirini gücünü artırmaq üçün son 40-30 ildə ayrı-ayrı dövlətlərə, qonşu dövlətlərə, Salman dövlətlərinə, hansı şəkildəsə öz nəzarətində olan silahlı birləşmələr yerləşdirir. Həmin birləşmələrin tədricən açığı həmin ərazilərdə daha böyük əhəmiyyət kəsb eləməsi, daha böyük rol oynaması prosesləri gedir. Sən bu divanda da açıq şəkildə görürsən, bu Fələstində də açıq şəkildə görürsən, bu Siriyada da açıq şəkildə, İraqda və s. ölkələrdə İranın təsirləri ortadadır. Və Amerika ilə məsələ ətrafında onların arasında bir açıq, İsrail ilə Amerika arasında bir açıq qarşıdurmalar da var. Bu proseslərin bir mənalı şəkildə İrandan yan keçməsi bir baxımdan İranın iqtisadi maraqlarına uyğun deyil ki, ikincisi və ya dediyim kimi həmin yolun bu ərazidən keçməsi bu regionda sülh əmnamlıq məsələsində daha böyük dövlətlərin dəstək verməsi prosesi var. Və İran hesab edir ki, onun bu məsələlərdə perspektivi Avropa ölkələrindən olduğu, Amerikanın olduğu qədər belə ümitsiz deyil. Yəni Avropa ölkələrindən istənilən vaxt Amerikanın təzyiqi olmazsa, İranla da iqtisadi ilişkiləri belə dərinləşdirmək imkanları olduğu haqqında onların ümitləri illüziyaları var. Ancaq birinci məsələ, əsas məsələ ki, onlar Turan ideyasından, Türk dövlətlərinin bir yerdə olması məsələsindən, Türkiyənin regionda və dünyada rolu, yeri, nüfuzunu o prosesdən sonra daha da artacağı məsələsindən, iqtisadi cəhətdən bu orta xəttə bir neçə Türk dövlətlərinin xüsusi iqtisadi önəm kəsb edəcəyini gördüyünə görə İran bu prosesin gerçəkdə əleyhinə. Rusiya ilə bağlı isə Rusiya demək ki, bundan razılaşır. Niyə? Rusiya bunun qarşısını almaq imkanları yoxdur. Sonra bu Türkiyə ilə əməkdaşlıq eləyir. Bir də Çin vasitəsilə iqtisadi imkanlarını qoruyub saxlayır. Bu iki dövlət, Çin də Türkiyə də bu yolun keçməsində maraqlıdır. Rusiya məhz bunun nəzərə alaraq belə bunun əleyhinə getmir. Üçüncüsü də bilirsiniz ki, Rusiya son dövrə özünü Türk dövlətləri təşkilatından məsafədə yox, daha dərindən, daha yaxından bir arada olmaq perspektivini qəbul edib. O bildirir ki, Turan deyilən ərazinin böyük bir hissəsi Rusiyaya daxildir. Rusiya Türk xalqlarının məskəni yurdudur. Baxımdan Rusiyada bir növ, bir şəkildə Turana daxil ola bilər. Bax, belə bir ideya var. Hörmətli Əhməd bəy, hörmətli Əli bəy, hər ikinizə təşəkkürümüzü bildiririk. Dəvətimizi qəbul etdiniz, öz maraqlı fikirlərinizi bizimlə əziz Güney Azərbaycan televiziyasının tamaşaçılarla bölüşdünüz. Minnətdaram bir daha, çox sağ olun, var olun bəylər.
Dəyərli tamaşaçılar, daha bir efirimizin sonuna gəldik. Qeyd edelim ki, bugünkü efirimizin qonaqları Azadlıq Partiyasının sədri Əhməd Oruc, Demokratik Dəyişim Platformasının sədri Əli Mustafa idi. Dəyərli tamaşaçılar, studiyada mən idim. Aparıcınız Rusif Məmmədsoy. Növbəti canlı yayımda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.